Ölkəmizdə mövcud vəziyyət ondan ibarətdir ki, yoluxma hallarının sayında artım tendensiyası devam etməkdədir. Görülən tədbirlərin effektivliyi əhalinin nə dərəcədə qaydalara əməl etməsindən çox asılıdır. Oxu.az'ın sorğusuna cavab olaraq bunu Səhiyyə Nazirliyinin baş infeksiyonisti Təyyar Eyvazov bildirib. Onun sözlərinə görə, insanların xəstələnərkən müraciət etməmələri və özlərini təcrid etməmələri kimi faktorlar vəziyyəti bir qədər də pisləşdirir. Özünü müalicə bir tərəfdən xəstənin vəziyyətinin ağırlaşmasına, fəsadlaşmaya yol açır, digər tərəfdən isə infeksiyanın yayılmasına gətirib çıxarır. Mövsümlə əlaqədar olaraq kəskin respirator virus infeksiyalarının sayında artım bu məsələni bir qədər də çətinləşdirir. Çünki bu infeksiyaların ilkin klinik əlamətləri yeni koronavirus infeksiyasının əlamətləri ilə oxşarlıq təşkil edir. Bunları bir-birindən ayırmaq çətindir. Bunu yalnız həkim mütəxəssis etməlidir. Yəni, əgər şəxs xəstəliyinin ilk günlərində yaranmış yüngül əlamətlərə bir o qədər də fikir verməyərək bunun adi soyuq dəymə olduğunu düşünür, özünü təcrid etmədiyi üçün infeksiyanın ətrafına yayır. Buna görə də özündə hərarət, əzginlik, zəiflik, kataral əlamətlər və s. hiss edən şəxs mütləq poliklinikaya müraciət etməlidir. Yəni, ilk gündən ən azı həkim nəzarətində olmalıdır. Bununla yanaşı, özünü evdə qalarkən təcrid etməli, maska geyinməli və digər ailə üzvlərinin də buna riayət etmələrinə nail olmalıdır. Hər bir kəs özünü qorumalıdır. Qoruyucu qaydalara ciddi və düzgün əməl etməklə yanaşı, öz gündəlik işlərində elə qurmalıdır ki, lüzumsuz təmaslar olmasın deyə baş infeksionist qeyd edib.